Mövqelərimiz yenidən ateşə tutuldu. Müdafiə Nazirliyindən verilən məlumata görə, iyunun 19-u günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhəddinin Basarkeçər rayonunun Yuxarı Şorça, habelə ordumuzun Kəlbəcər rayonunun Zivil yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini snayper tüfəngi və atıcı silahlardan istifadə etməklə ateşə tutub. Məlumata əsasən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.